İndi sizə çox az müraciət olan nəğmələrdən birini təqdim edəcəyik. Musiqisi Oktar Əcəbova, sözləri isə Bəxtər Vahabzadəyə aid olan Körpə Nəfəsi adlı mahnıdan söhbət gedir. Ümumiyyətlə, Oktar Əcəbovun yazdığı 500-dən çox mahnının yarısı demək olar ki, uşaq mövzusundadır. Uşaqlar üçün, məktəblər üçün bir çox dəstiklərin, monoqrafiyaların müəllifi kimi də tanınıb bizim böyük bəstəkarımız. Oktar Əcəbov vaxtilə Azərbaycan televiziyasında Məktəblilərin Musiqi Qubu adlı verilişini də aparıcısı olub. Bütün əsrin 70-ci illərində, eyni zamanda İncəsənət Gimnaziyası, haradakı istedadlı uşaqların, yeniyetmələrin təhsil aldığı gimnaziyanın da bir müddət rəhbəri olub. Böyük şairimiz Bəxtər Vahabzadənin yaradıcılığına gəldikdə isə, onun yaradıcılığında ana və ana dili mövzusu prioritet mövzulardan biri idi. Demək olar ki, bizim uşaqlarımız, yeniyetmələrimiz məktəblərdə onun yazdığı, bu ruhda yazdığı şeirlərlə böyüyüblər, tərbiyə olunublar. Körpə Nəfəsi şeiri də istisna deyil təbii ki. O ki, qaldı müğənnimiz Oktay Ağayeva, o demək olar ki, körpələr, uşaqlar haqqında mahnılara xüsusi həssaslıqla yanaşardı. Yəqin ki, xatırlayırsınız, Şərikli Çörək filminin sonunda müharibə uşaqlarını vəsf edən onun ifası çox təsirli alınmışdı. Eləcə də Körpə Nəfəsi mahnısı da istisna deyil. Ondan sonra demək olar ki, bu mahnını oxuyan olmayıb, hər hansı bir digər ifadə eşitməmiş, amma Oktay Ağayev bu mahnını çox gözəl ifa edib. Gəlin birlikdə qulaq asaq. Birazca çıkanda körpənin sesi, ananın gözünde karalır çahan. Kuşlar dile gelir ana nefesi, bala nefesine dokunan zaman. Kuşlar dile gelir ana nefesi, bala nefesine dokunan zaman. Kürekler esmesin, bakmasın körpe yukusunda gül veren zaman. Göğler gürler seller ağmasın, ana körpəsinə süd verən zaman. Quşlar nəğməsini desin ahəstə, ayılmasın deyə körpə yuxudan. Ana eyləndə beşiğin üstə, ana eylende beşiğin üstü, onun da önünde eğilir çağ. Kürekler esmesin, şimşek çakmasın, körpe yukusunda gün veren zaman. Göyler kurlamasın, seller akmasın, ana körpəsinə süd verən zaman. Beşiklər üstündə bir çıraq təkin, analar süd təcəl ürək yandırır. Canan ana geldi öz körpəsinin, ömür yollarını ışıqlandırır. Canan ana geldi öz körpəsinin, ömür yollarını ışıqlandırır. Kürekler esmesin, şimşek çakmasın, körpe yukusunda gül veren zaman. Köyler durlamasın,
körpesine süt veren zaman. Ana körpesine süt veren zaman. Ana körpesine süt veren zaman.